And in one, with one loss coming to the final table, Umran Keser. Ve Umran Keser mübarizə aparacaqlar. 55 kilogramda Sabahat, Milli 2, Elitop. Həmçində Umran Keser yüzdə gələcək. Yenə də iki Türkiyəli irmacının qarşı durmasının şahidi olacaq. Bir dəfə 55 kilogramda. Və gənc qızlar arasında. Start verildi yarışa və kəmərdən istifadə olunacaq. Çünki maçlar əllərini çəkdilər dedilərinə. İlk cəhddən sonra bilinmədi. Umran Keser. Umran Keser birinci xəbərdarlığı alır. Və qeyd edək ki, Umran Keserə xəbərdarlıq verildi, cərimə verildi əlini çəkdiyinə görə. Second foul and it is a win for Sabahat Elitok Melike. Yes, Sabahat Melike Elitok. Sabahat Melike Elitok. Afropa champion. And we move on to the junior 18s under 60 kilo. The junior 18s women under 60 kilo. İse yeniden ben 18 yaş. 60 kilogram çeki kategorisinde yarışlarımız devam ediyor. Undefeated from Russia, Terasa Petrozova. İfad mərhələsində məqlub olunmamış Rusiyalı idmançı Terasa Petrozova. And with one loss for the qualifier challenger also Russia, Iluza